Ağcabədi rayonunun Yuxarı Afşar kəndində Azərbaycanın milli qəhrəmanı Namiq Abdullayevin büstünü asılış olub. Büst milli qəhrəmanın əvvəllər təhsil aldığı kənd orta məktəbinin qarşısına ucaldılıb. Tədbirdə şəhidin ailə üzvləri və yaxın qohumları, rayon icra hakimiyyətinin məsul əməkdaşları və şəhidin döyüş dostları iştirak edib. Tədbirdə iştirak edənlər qəhrəmanın döyüş yolundan, onun bir gənc kimi vətənpərvər və igidliyindən danışıblar. Tabor komandiri de Namiq'in bir neçə dəfə verdiği kəşfiyyat məlumatlarından sonra uğurlu əməliyyatlar apardıqlarını, şəhid olduğu gün isə 45-50 döyüşçünün həyatını ixlas etdiyini deyib. Onun döyüşü çox yaxşı olubdu. Nərgis dəfə uğrunda gedən döyüşlərdə atası Abdullayev Vahid də onunla, mənlə birlikdə o döyüşlərdə iştirak eləmişik. Elə gətirib ki, düşmən tankları hücuma keçəndə bunun əlində pekaplamiyyat olub, bir dənə də qumvara olmuşdu. Bu prototankı qumvara deyirlər. Yoldaşların xilas eləmək üçün tankın üstünə atılıb, özün və yoldaşları müdafiə eləmək üçün tankı partlatmışdı, özün məhv elədi yoldaşlarına görə. Xatırladaq ki, milli qəhrəman Namiq Abdullayev 1974-cü ildə Yuxarı Afşar kəndində anadan olub. Yaxınlarının dediyinə görə, milli ordunun sıralarına könüllü yazılıb. Əsas döyüş yolu Xocavənd rayonundan keçib. Keçmiş döyüş dostları onun qorxmaz və igid bir əsgər kimi fərqləndiyini deyirlər. Namiq Abdullayev atası Vahid Abdullayevlə bir taburda olub. Qəhrəmanın ailə üzvləri onun hələ uşaq yaşlarından qorxmaz və vətənpərvər olduğunu deyirlər. Çox mərd oğlan idi. Namiq vətənpərvər, savadlı, çox cəsur bir oğlan idi. Namiq tay bərabər olmayan bir oğlan idi. Nə bilim, vətənpərvər, dərslərini yaxşı oxuyurdu. Namiqin sonuncu döyüşü isə 1993-cü ildə Nərgis təpə uğrunda gedən döyüşlər olub. Həmin gün ermənilər xeyli sayda zirehli texnika və canlı qüvvə ilə mövqelərimizə hücum ediblər. Şiddətli döyüş zamanı hücumun qarşısını almaq üçün Namiq tank əleyhinə qumbaranı sinəsinə sıxaraq özünü öndə gələn düşmən tankının altına atıb. Bununla da öz həyatının bahasına döyüş dostlarını ixlas edib. Azərbaycan Respublikası Prezidentinin 202 saylı fərmanı ilə 1994-cü ildə Namiq Abdullayevə Azərbaycanın milli qəhrəmanı fəxradı verilib. Daşqın Cineli, Ziya İsmailov, Sənan Muxtarov, LTV, Ağcabədi.